Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Preylərdə Xankəndi Azərbaycandır yazın. Gürcüstanın həbsdə olan keçmiş prezidenti Mixail Saakaşvilinin səhhəti pisləşib. APA-nın yerli bürosu xəbər verir ki, bu barədə onun anası Gürlü Alasanya jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə Saakaşvili mart ayından bəri çox çəki itirib və mütəmadi olaraq qızdırması olur. Alasanya əlavə edib ki, həkimlər çox çalışsalar da xəstəliyin səbəbini müəyyən edə bilməyiblər. Əksinə, sabiq prezidentin vəziyyəti getdikcə ağırlaşır. Alasanya Saakaşvilinin müalicə üçün xarici ölkəyə göndərilməsini gözlədiyini deyib. Qeyd edək ki, ötən il sentyabrın sonunda qanunsuz yollarla Gürcüstana qayıtmış Saakaşvili oktyabrın 1-də Tbilisidə qaldığı mənzildə həbs edilib. Sabiq prezident həbsxanada keçirdiyi aclıq aksiyalarından sonra səhhətində yaranmış problemlərlə əlaqədar bir müddətdir Tbilisidəki özəl klinikalardan birində müalicə alır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.